Azərbaycan Avtovəyləri Dövlət Agentliyinin 2023-cü il ərzindəki fəaliyyətinin yekunlarına və cari ildə qarşıda duran vəzifələrə həsr olunan geniş kollegiya iclası keçirilib. Agentliyin aksanlı keçrilən iclası giriş nitqi ilə Azərbaycan Avtovəyləri Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov açıb. Salih Məmmədov bildirib ki, xalqımızın ümummilli lideri Heydər Əliyev tərəfindən əsası qoyulmuş milli inkişaf strategiyası onun layiqli davamçısı olan dövlət başçısı cənab İlham Əliyevin böyük siyasi iradə, əzm və qətiyyəti hesabına davamlı iqtisadi tərəqqi, xalqın rifahının yüksəldilməsi müasir dünyada mövcud olan siyasi iqtisadi vəziyyət qlobal maraqlar sistemi nəzəri alınmaqla inamla həyata keçirilməkdədir. Prezident İlham Əliyevin hakimiyyətdə olduğu illər ərzində yol təsərrüfatının inkişafı ilə balı qəbul edilmiş proqramlar çərçivəsində aparılan uğurlu islahatlar nəticəsində Azərbaycan yol infrastrukturunun keyfiyyəti reytinqində MDB dövlətləri arasında 1-ci yerdə, dünyanın 140 ölkəsi arasında isə 27-ci yerdə qərarlaşmağa müvəffəq olub. Ümilikdə isə 2003-2023-cü illər ərzində ölkədə 6782,6 kilometr respublika əhəmiyyətli, 11418,7 kilometr yerli əhəmiyyətli, 2454,4 kilometr Bakı şəhər yolları və 47,9 kilometr Sumqayıt şəhər yolları olmaqla ümummilikdə 20103,6 kilometr uzunluğunda yeni yol tikilmiş, yenidən qurulmuş və təmir edilmişdir. Müzaffər Ali başkomandan Prezident İlham Əliyevin rəhbərliyi ilə ərazi bütövlüyümüzün tam bərpa olunduğu 2023-cü ildə ölkəmizin tarixində bütün sahələrdə nailiyyətlər ilin kimi qalacağı və bu tarix qələbə ilə böyük hərflərlə yeni bir tarix yazan Azərbaycanın 30 ildən çox bir müddət ərzində işğalda qalan Ağdərə, Sərsənqsuan barı, Xocalı, Əskəranxan kəndi, Xocavənd, Şuşanın Malıbəyli kəndi, Kərgişahan qəsəbəsi və bu ərazilərdəki avtobil yollarının işğaldan azad edildiyini qeyd edən Salih Məmmədov bildirib ki, prezidentin sərəncamları ilə 2023-cü ildə Suqovşan Sərsənqsuan barı, Qozlu körpü-Kəlbəcər, Ağdərə-Ağdam, Bərdə-Ağdam avtobil yolunun 40-cı kilometrini Əskəran qəsəbəsi ilə birləşdirən yol və Şuşa-Laçın avtobil onların yenidən qurulmasına da artıq start verildi. 2024-cü ildə isə bu bölgədə Ağdam-Əskəran-Xocalı-Xankəndi-Şuşa, Fərtər, Ağdərə və Füzuli-Xocavənd avtomobil yollarının yenidən qurulmasına start veriləcəyi planlaşdırılır. Salih Məmmədov qeyd edib ki, 44 günlük Vətən müharibəsində qazandığımız qələbə Azərbaycanın da yol nəqliyyat məsələləri ilə bağlı vəzifələri, hədəfləri də yeniləyib. Milli prioritetə çevrilən azad olunmuş torpaqlarımızın bərpası çərçivəsində icra olunan infrastruktur layihələrinin mühüm qismi Qarabağ və Şərqi Zəngəzurda avtomobil yollarının bərpasını əhatə edir və Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi də Bu işdə ilk gündən dövlət başçısının qarşiya qoyduğu vəzifələri vaxtında və keyfiyyətlə icra etmək üçün əzimlə çalışır. Bildirilib ki, Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində böyük qayışıa dair birinci dövlət proqramının icrasına dair tədbirlər planında Azərbaycan Avtostradlar Dövlət Agentliyi tərəfindən 2022-2026-cı illər ərzində ümmi uzunluğu 2229 kilometr təşkil edən 20 avtomobil yolu layihəsinin və Laçın rayonunda beynəhaq havalimanı tikintisi ilə əlaqədar qazma-partlantma və torpaq işlərinin yerinə yetirilməsi nəzərdə tutulub ki, Cənab prezidentimiz İlham Əliyevin şəxsi nəzarəti ilə həyata keçirilən bu yol infrastrukturu quruculuğu işləri modern səviyyədə reallaşır. Qeyd edilib ki, Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin tapşırığına əsasən Azərbaycan Avtovəyləri Dövlət Agentliyi tərəfindən Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları arasında icra olunan mühüm əhəmiyyətə malik yol infrastrukturu layihələrinin icrası 2023-cü ildə də uğurla davam etdirilib. Bu çərçivədə Ötənələr ərzində tikincə aparılan uzunluğu 66,4 kilometr təşkil edən 39 avtomobil tunelindən uzunluğu 47 bu 9 kilometri təşkil edən 18 ədədində qazma işləri başa çatdırılıb. Həmçinin hesabat dövrü ərzində ümumi uzunluğu 55.8 kilometr olan Laçın şəhərinin küçə və yolları da asfabetonu örtük tikilməklə bərpa olunub. Vurğulanıb ki, Prezident İlham Əliyev 2023-cü ilin may ayının 5-də Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları arasında icra olunan və işğaldan azad edilmiş ərazilərimizin sosial iqtisadi inkişafında mühüm rol oynayacaq yol infrastruktur layihələrindən uzunluğu 12 kilometr olan Füzuli-Hadurd avtomobil yolunun 2023-cü ilin dekabr ayının 24 bunda Ağdam səfəri çərçivəsində isə uzunluğu 44.5 kilometr təşkil edən birinci dərəcəli Bərdə-Ağdam avtomobil yolunun açılışında iştirak edib. Ümilikdə isə prezident cənab İlham Əliyev və birinci vitse-prezident Mehriban Xanməliyeva 2023-cü il ərzində 15 dəfə avtomobil yollarının yol qurğularının açılışı, təməl qoyma və işlərin gedişi ilə tanışlıq mərasimlərində iştirak etmiş, öz dəyərli tövsiyə və tapşırıqlarını vermişlər. Ölkəmizdə avtoban yollarının tikintisi və yenidən qurulması işlərinin həcminin ilbəil artmasını bildirən Salih Məmmədov qeyd edib ki, ümilikdə 2023-cü il ərzində 881,7 kilometr uzunluğunda avtoban yolları, prospekt və küçələr tikilmiş, yenidən qurulmuş və təmir olunmuşdur. İcrası ilə həmçinin ölkə başçısı tərəfindən verilən tapşırıqların icrası ilə həyata keçirilən tədbirlər, cari ildə işğaldan azad edilmiş ərazilərdə görüləcək işlərdən, qazanılan uğurlardan, nöqsan və çatışmazlıqlardan, onların aradan qaldırılması istiqamətində aparılan tədbirlərdən, ölkədə aparılan islahatlara və yeni çağırışlara uyğun hazırlanmış konsepsiya əsasında cari ildə də idarəetmənin təkmilləşdirilməsi istiqamətində görüləcək işlərdən danışlaraq 2024-cü il üçün İş planı təsdiq olundu. Kollegiyada Azərbaycanda 2024-cü ilin Yaşıl Dünya naminə Həmrəylik ili elan edilməsi haqqında Azərbaycan prezidentinin sərəncamı və ölkəmizdə BMT-nin İqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyası COP29-un keçilməsi ilə bağlı qarşıda duran vəzifələr müzakirə olundu və onların operativ icrasını təmin etmək üçün lazımi addımlar barədə müvafiq tapşırıq və tövsiyələr verildi. Kollegiya iclasına iştirak edən Azərbaycan Avtostradlar Dövlət Agentliyinin İdarə heyətinin sədri Salih Məmmədov öt səmərəli fəaliyyəti ilə fərqlənən işlərə fəxri fərmanlar təqdim edib. Sonda Azərbaycan Avtomobilyollar Dövlət Agentliyi tərəfindən 2023-cü il ərzində həyata keçirilmiş layihələr barədə hesabat filmi nümayiş olunub.